Bərdə peşəkliseyinin modelləşdirilməsi layihəsi Avropa İttifaqının maliyyə dəstəyi ilə həyata keçirilir. Peşəkliseyinin fəaliyyəti çərçivəsində rayonun aqrar potensialı daha çox nəzərə alınıb. Burada əsasən kənd təsərrüfatı sahələri üzrə ixtisaslı kadrların hazırlanması nəzərdə tutulur. Son zamanlar bitkiçilik üzrə yeni ixtisasların daha da təkmilləşdirilməsi istiqamətində pilot layihələrə başlanılıb bizim hal-hazırda həyata keçirdiyimiz iki pilot ə, hissə var. Hansı ki, bu ə, bitkiçilik və baramatsılıq ixtisaslarıdır ki, bu il artıq peşəlisənin qəbuluna daxil edilib və bu qəbul çərçivəsində də, yəni biz ə, regionda belə deyək tələbələrin daha yaxşı bu proqramı mənimsəməsi və tələbələrin həm nəzəri, həm praktiksədə daha yaxşı möhkəmlənməsi üçün belə bir pilot layihə də keçirilir. Yəni tələbə belə deyək bu, bu dövrdə 80-in belə deyək də 20-yə təhsil peşə təsilinə cəlb olunacaqdır. Yəni 80% tələbə olacaqdır işə götürənin ərazisində və 20% nəzəri biliklərini alacaq. Və ilkin olaraq tələbə nəzəri biliklərini əldə elədikdən sonra həmin ola bilər ki, həmin gün və ola bilər ki, həmin həftə ərzində işə götürənin ərazisində həmin o nəzəri hissəni həyata keçirsin. Bu sahələr üzrə peşə təhsili alan gənclər öz ixtisaslarına uyğun olaraq birbaşa işə götürənin yanında təcrübə keçdiyi üçün işlə təminatlarında da çətinlik olmayacağı bildirilir. Daşkın Abdullayev, Şən Əhmədov, Nərim İbrahimova, Bərdə